Qeyd edeyim ki, Film Fondun fəaliyyəti Azərbaycan kinosunun təkcə qorunması deyil, həm də onun təbliğidir. Təbii ki, kinonun təbliği istiqamətində Mədəniyyət Nazirliyindən, Kino Agentliyindən birgə bir sıra tədbirlər nəzərdə tutulub və tədbirlər planı təsdiqlənibdir. Həmin tədbirlər planına uyğun olaraq bir çox filmlərin yubilyar kinematografçıların yubiley günləri keçiriləcək və eyni zamanda filmlərinin nümayişi nəzərdə tutulubdur. Və bunun hamısı Azərbaycan kinosunun təbliğinə və eyni zamanda sözün həqiqi və yaxşı mənasında Azərbaycan kinosunun yaşadılmasına xidmət edir. Təşəkkür edirik, var olun.